2025-ci ilin aprel ayında dünya metropolitenlərinin Bakıda keçirilməsi nəzərdə tutulmuş ilk beynəlxalq konfransının təşkilatı məsələlərinin həlli ilə bağlı Bakı metropoliteni və Metro İstanbul arasında anlaşma memorandumu imzalanıb. Sənədi Bakı metropoliteninin sədri Zaur Hüseynov və Metro İstanbulun baş direktoru Özgür Soy imzalayıblar. İmzalama mərasimindən sonra media nümayəndələrinə müsahibə verən Özgür Soy genel il keçiriləcək sammit barədə məlumat verdi. Bugün imzaladığımız işbirliği anlaşmasıyla Metro Connect sammiti başlattık, ona start verdik. İnşallah önümüzdeki yılın başlarında, April gibi bu sammiti düşünüyoruz. İlk ayağı burada olacak, Bakü'de olacak. Sonra İstanbul'da düzenleyeceğiz. Bunu biz bir platform haline getirmek istiyoruz. Ortak işbirliğimizi farklı bir düzeye çıkaracak. Aynı hem yaptığımız çalışmaları dünyaya tanıtacağız. Ortak geliştirdiğimiz teknolojileri ve işbirliğimizi dünyaya duyurmuş olacağız. Aynı zamanda da dünyadan farklı paydaşların bize katılımını sağlamış olacağız. Bakı Metropoliteninin mətbuat katibi Bəxtiyar Məmmədov İstanbul metrosu ilə birgə tərəfdaşlığın üstün cəhətləri barədə danışdı. Bakı Metropolitenin son illərdə əldə etdiyi nailiyyətlərin və İstanbul metrosunun bu sahədə olan liderliyi, qabaqcılığı, öndərliyi əsas götürülməklə birgə təşkil edəcəyimiz tədbirin uğurunun əldə olunması vacib istiqamət kimi götürülüb. Təbii ki, bu uğurların əldə olunması təkcə iki metropolitenin istəkləri deyil. Dünya metropolitenləri üçün bugün ən aktual, ən vacib məsələlərin müzakirəsinə ehtiva edir və eyni zamanda dünya texnologiyalarının inkişaf istiqamətlərində məhz metropolitenlər üçün zəruri olan istiqamətlərin inkişaf etdirilməsi əsas hədəf kimi götürülüb. Qeyd eləyək ki, Metro İstanbul nümayəndələrinin Bakıya səfəri 2 gün davam edib. Bu müddətdə sazişin əsas məqamları, görülmüş işlər, qarşıdakı planlar və vəzifələr müzakirə olunub.